Necə oldu ki, siz birdən-birə əlinizə hərbi geyim giyməyə qərar aldınız? Hansı hisslər sizi cəbhəyə gətirdi? Məni sarsıdan fevralın 25-də baş verən Xocalı hadisəsi oldu. Xocalı hadisəsinin səhərsi ayın 26-sında mən AXC Ağdam rayon şöbəsinə gəldim. 2 aydan sonra mən qiyaslı rotasında fəaliyyət göstərdim, döyüşçü kimi və hal-hazırda da o rotada xidmət edirəm. İgidlərimizə baxanda fəxr eləyirik. Namuslu qeyrətli uşaqlarımıza baxanda, oğlanlarımıza baxanda. Lakin kənarda qalan, torpağını qoyub qaçan oğlanlar da var. Çox istəyərdik ki, onlar öz rayonlarına qaçsınlar, torpaqlarını müdafiə eləsinlər. Sizin hərbi geyimdə gəzməyinizi dost tanışınıza, valideynləriniz necə təsir bağışlayır? Qohumlarımın arasında narazı olan da var, məni qınayan da var, deyən də var ki, ali təhsili müəllimsən. Lakin mən kənarda qala bilmirəm. Mən Qobustan rayonundan getmişəm cəbhəyə. Mən cəbhəyə aparan torpağımın harayı olub. Axıra qədər də ümid deyəm, qələbə bizim olacaq. Mən o qələbəni təsəvvür eləyirəm. Ona görə də son damla qanımıza qədər döyüşməyə söz veririm. Mən cəbhəyə o fikirlə gedmişəm ki, gedəndə onu fikirləşdim ki, mən gedib heç olmasa nəsə mən də orada bir şey eləyə bilərəm. Nəsə geridə qalmıram. Mən də oradayam. O döyüşən uşaqların içindəyəm. Düzdür, mən döyüşçü deyiləm, radistəm. Amma hər halda mən də fikirləşirəm ki, mən nəsə eləyirəm. Elmir xanım, bəs sizin 8 yaşlı qızınız harada qalır? Sevinç xanım, mən heç cürə o uşağı özümdən kənarlaşdıra bilmirəm. Öz yanımdadır, Ağdamda bir yerdəyik. Hər səhər mən rotamıza gələndə arxamca ağlayır və bəzən mən onu rotaya gətirməyə məcbur oluram.